İlk növbədə ailəmi təbrik edirəm. İlk növbədə ailəmi təbrik edirəm. Və mənim üzərində əziyyət olan məşqçilərim Ruslan Əfəndiyev, Çingiz Eybazov, Azad Əsgərov və mənim üzərində Rüfət müəllim, mənim üzərində əziyyət olan bütün müəllimlərə təşəkkür edirəm və bizə dəstək olan ilk növbədə Gənclər və İdman Naziri Fəril Qayıbova, Mariana xanıma dərin təşəkkürüm bildirirəm və bu günləri bizim bura qonağımız var. Həmçə idmana və idmancılara dəstək göstərən Adil müəllimə təşəkkür edirəm. Çox sağ olun ki, gəlmişsiniz. Və onu demək istəyirəm ki, bu Yaponiya xalqı, Yaponiya vətəni mənim üçün həmişə doğma olub. Çox sevirəm sizləri və sizlərin qarşısında çıxış eləməkdən qürur duyuram. Çox sevirəm sizləri, təşəkkür edirəm. Bizə dəstək olan hamı millətin hamısına can sağlığı, uzun ömür arzu edirəm. Bu, obşa Azərbaycan qələbəsidir. Təbrik edirəm. また日本に戻ってきて勝利を収めることができて大変嬉しく思っています。ライジン関係者の皆さん。